İsveçrə Azərbaycanın qeyri-neft məhsulları ixrac etdiyi ölkələr arasında aparıcı yerlərdən birini tutur. Lakin potensial daha çoxdur. Bunu İqtisadiyyat Naziri Şahin Mustafayev Azərbaycan-İsveçrə biznes forumunda çıxışı zamanı deyib. Onun sözlərinə görə hazırda Azərbaycandan İsveçrəyə əsasən qızıl və fındıq ixrac edilir. Lakin digər kənd təsərrüfatı məhsulları və şərab potensial ixrac məhsulları arasındadır. Bir müddət əvvəl Azərbaycanın ixrac missiyasının İsveçrəyə səfəri zamanı 125 min dollar dəyərində 220 ton fındıq tədarükü barədə razılığa gəlinib. Bizim statistikaya görə, keçən ilin nəticələrinə görə ticarət dövriyyəmiz 46% artmışdır və eyni zamanda Azərbaycan ixracı 80%-ə qədər artmışdır. İsveçrə tərəfindən Azərbaycan iqtisadiyyatına 730 milyon dollar həcmində investisiya qoyulmuşdur. Azərbaycan investisiyaların həcmi 1,2 milyard dollar təşkil edir. İsveçrə Konfederasiyasının İqtisadiyyat, Təhsil və Tədqiqatlar Federal Departamentinin rəhbəri Johan Schneider Aman İsveçrənin Azərbaycanla tərəfdaşlıq münasibətlərinə çox maraq göstərdiyini, lakin iqtisadi əlaqələrin daha məhsuldar səviyyəyə çatdırılmasının vacib olduğunu bildirib. İsveçrə rəsmisi qeyd edib ki, hər iki ölkənin maraq göstərdiyi bir kəmər, bir yol layihəsi əməkdaşlığı daha da genişləndirməyə imkan verə bilər. Bizim münasibətlərimiz çox yaxşı səviyyədədir. Uzun illər iqtisadiyyatın müxtəlif sahələrində əməkdaşlıq edirik. Mənimlə birlikdə bura Azərbaycanla əməkdaşlıqda maraqlı olan işgüzar nümayəndə heyəti gəlib. Biz Qafqaz və Xəzər regionuna, xüsusən də Azərbaycana potensial tərəfdaş kimi baxırıq. Qeyd edək ki, ötən il Azərbaycan və İsveçrə arasında ticarət dövriyyəsi 240 milyon dolları ötüb. Bu, 2016-cı illə müqayisədə 46% çoxdur. Eyni zamanda Azərbaycanın İsveçrəyə ixracı 43% artıb. Qeyri-neft məhsullarının ixracında İsveçrə ön sıralardadır. Hazırda Azərbaycanda 70-dən çox İsveçrə şirkəti fəaliyyət göstərir. Xəyali Əziz, Fuad Bayramov, CBC.